Qarlı qışın gəlişini həvəslə gözləyənlərlə yanaşı, bu fəsli ümumiyyətlə arzu etməyənlər də var. Yevlax rayonunun Malbinəsi kəndi ərazisində məskunlaşan Kəlbəcər rayonundan olan məcburi köçkünlər də belə insanlardandır. Səbəb isə onların yaşadıkları şəraitdir. Işığımız demək örtün ol vəziyyətindədir. İki üçünə bir sönür. Qazımız yox, yolumuz yox, məktəb yox, həkim məntəqəmiz yox. Pis vəziyyətdəyik. Qeyd edək ki, bu ərazidə 53 ailə yaşayır. Sakinlərin sözlərinə görə 16 ildir ki, problemlər içərisindədirlər. Hamız xəstə düşmüşük, hamız dərd tapmışıq burada. Bizə gün ağlasınlar, ev versinlər, şərait yaratsınlar. Bizim günümüzə baxın, biz yaşayışa baxın. Yaşayışımızı nəzərə alan yoxdur. Kimə deyirsən, başlı başına saxlasındır. Problemlərimiz işıq problemidir, yol problemidir, qaz problemidir. Ən əsas birinci növbədə ev problemidir. Bax, burada yaşayan ailənin hamının ev problemi var. Evin tavanı yox, pol yox, evlər hamı şovanlıqdır. Məcburi köçkünlər bildirirlər ki, vəziyyətləri ilə bağlı indiyə dək müvafiq qurumlara etdikləri müraciətlərin heç bir faydası olmayıb. Ümid edək ki, indi olsa da bu insanlarla maraqlanan olacaq. Elçin Baxşalzadə, Ramin Ələsgərov, Aysel Bayramova, Yevlax.